لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أعزائي المحترمين المسلمين kardeşler sizlere Allah'ın salamıyla selamlar diyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleykümselam ve rahmetullahi. Sonra Allah'a çoklu hem senalar edirəm, şükürler edirəm ki bizleri bir mübarek gecədə bir yerə toplayıb cəm etmişdir. Ve eləcə uca Allah'tan istəyirəm ki bizlerin bu günlərdə günahlarımızı bağışlayıb bu aydan bağışlanaraq çıxan qullarından et. Ve həqiqətən də biz bağışlanmaq ayındayız. Ve söhbete başlamamışdan öncə Hüseyin Əli kardeşi teşekkür eləmək istəyirəm. Çünki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki La yeşkurullaha mən la yeşkurun nəz. İnsanlara teşekkür eləməyən Allah'a şükür etməz. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem bir kəsin evində və yaxud da süfrəsində yemək yedikdən sonra o süfrə sahibinin etdiyi duanı da Hüseyin Əli kardeş için ve onun qohumları için edib deyirəm ki hansı ki olan vəziyyəti var burada. Aftara indakumus saimun, əkələ ta'amakumul abrad, sallat aleykumul mələikə. Evinizdə oruzlular iftar atsın, yeməyinizi salih insanlar yesin və mələklər sizin için dua etsin. Və həqiqətən də bu gözəl duadan görünür ki, ən xeyirli süfrə, ən xeyirli məclis iftar məclisidir. Çünki deyir ki, oruzlular evinizdə iftar atsın. Bundan daha bir yaxşı xeyirli şey olsaydı Rasul sallallahu aleyhi ve sellem onu edərdi. Yəni iftar süfrəsi elə belə şey deyil, ibadət məclisidir. İftar etmək özü-özlüyündə bir ibadətdir. Təkcə yeyib içməkdən ibarət deyildir iftar. Və həmçinin də bununla yanaşı baxmayaraq burada insanın qidalanması, sağlamlığı və gücü qüvvətlənməsi vardır. Onunla da yanaşı ibadətdir. Çünki İnsan bütün gün ərzində özün yeməkdən, içməkdən və digər iftar edici şeylərdən Allah rızasına tərk edir. Və gözləyir ki, ta ki iftar vaxtı gələnə qədər. Və iftar vaxtı gələndə də necə az öncə hamımız sevinərək iftarımızı açdıq və beləcə də insan sevinir. Və ondan dolayı Rasul sallallahu aleyhi ve sellem buyurur ki, oruzluğunun iki sevinci vardır. Birincisi iftarın açdığı zaman, ikincisi isə Rəbbinə qovuşduğu zaman. Və xülasəsi qardaşlar, biz bağışlanma ayına girdik. Artıq bağışlanma ayının sonundayıq. Yəni, 11 ayın sultanı olan mübarək Ramazan ayı. Yaxşı, bu ayda Allah Taala bizdən nəyi istəyir? Niyə görə Allah Taala bizləri bu ayda, bu ayın orucunu tutmağı əmr edir? Biz bu ayda nə kimi yararlanmalıyıq? Bu ayda qayə və hikmətlər nəyədədir? Ən birincisi, qardaşlar, Allah Taala'nın bizə orucu fərz etməsinin hikməti ondadır ki, Allah Taala bizləri bu ibadətlə imtihan edir. Bu ibadətlə imtihan edir və Allah Taala'nın qullarını çəkdiyi imtihan növbə-növdür. Görsən, bəzi bir ibadətlə Allah Taala insanın malında imtihana çəkir, sədaqə və zəkat kimi. Başqa bir imtihanda onu sadəcə bədən üzvləri ilə əziyyət çəkməkdə imtihan edir. O da namaz qılmaq, oruç tutmaq kimi. Lakin bəzi elə bir ibadətlər də var ki, insan həm malı ilə, həm də canı ilə imtihan olunur. Həc kimi. Və bu Ramazan ayı da özü-özlüyündə, baxmayaraq əsas vacibi olaraq, oruç tutmaqdan ibarətdir. Lakin içində bütün ibadət növlərini əhatə edən əməllər vardır. Ən birincisi, məsələn, bildiyiniz kimi oruç tutmaq, O da yəni dan yeri sökülənlər, gün batana qədər müsəlman özünü yeməkdən, içməkdən, şəhvətdən və digər iftar edici şeylərdən alıb qoyması. Ondan sonra namaz, hansı ki bu günlərin gecələrində müsəlmanlar qalxırlar, təravih namazları qılırlar. Və həmçinin malla olan imtihan da vardır, o da nədir? Ramazanın sonunda verilən fitrə zəkatı. Və belə ümumilikdə bu aya geniş baxanda görürsək ki, ay özü-özlüyündə bir mədrəsədir. Baxmayaraq ki, cəmi 30 gündən ibarətdir,
Lakin insan içindən əgər yararlanırsa, faydalanırsa və bəsirət gözü ilə bu aya baxırsa, sanki bir mədrəsədə hazırlanmış bir vəziyyətdə çıxır. Ən birincisi, insan özün Allah qorxusu ilə tərbiyələndirir və insanda Allah qorxusu yaranır, təqvası çoxalır. Necə ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, Yə eyyuhəl-ləzînə əmənu, kutubə əleykumus-siyamu kəmə kutubə aləl-ləzînə min qablikum, لَعَلَّكُمْ تَتَّقُونَ Ey iman gətirənlər, yəni ey özün mömin sayanlar, ey özün müsülmən sayanlar, ey özün İslam'a nisbət edənlər, ey Rəbb olaraq Allahdan, din olaraq İslamdan və Rasul olaraq Muhammed sallallahu aleyhi və səlləmə razı qalanlar, يَا اَيُّهَا الَّذِينَ اَمَنُوا dedikdə bu it kimi insanlara xitab olunur. Ey özün müsülmən sayanlar, sizdən əvvəlkilərə oruç fərz olunduğu kimi sizlərə də fərz olunmuşdur ki, beləcə Allahdan qorxasınız. Demək ki, insan oruç səbəbi ilə neyir? Onda təqva formalaşır, yəni Allah qorxusu. Bu da nədən dolayıdır? İnsan Ramazanda, Ramazanın gündüzlərində daha doğrusu, ona başqa vaxtlarda mübah olan, icazəli olan, halal olan şeyləri tərk eləməsi ilə, baxmayaraq insan halal ruzilərdən yiyib içə bilər, qidalana bilər. Lakin Ramazanın gündüzündə neyini yeməkdən, içməkdən və halal zövcəsindən özün mən edir, Allah rızası üçün. Bununla da yanaşı başqa yöndən Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, sizlərdən kim oruc tutarsa və yaxud oruclu olduğu zaman səsin qaldırmasın, pis sözlər danışmasın və birisi onunla dalaşarsa, qoy desin ki, mən orucluyam, mən orucluyam. Başqa günlərdə baxmayaraq, insanın haqqıdır ki, özün müdafiə etsin. İnsan özün qorusun və hətta bəzən səsini də qaldıra bilər. Lakin Ramazanda bu icazəli deyil. Sanki Allah Taala bizləri Ramazanda mələklər kimi görmək istəyir. Necə ki, mələklər yemir, içmir, evlənmir və tam Rəblərinə mütu olaraq ibadət və itayət edirlər və bizi də Allah Taala Ramazanın gündüzlərində beləcə bir şəkilə salır. Ondan dolayı ki, biz bu ayda özümüzü tərbiyə edək, nəfsimizi təzkiyə edərək, nəfsimizi ayağımızın altına ataraq, özümüzü düzəldib və bu bu hava ilə ilin digər 11 ayında beləcə yaşamış olaq. Və ömrümüzü getdikdə daima beləcə sürək və həm Allahı razı salaq, Allah bizdən razı qalsın və həmçinin də Allahın yeryüzündə olan məxluqatlarının da haqqlarını ödəyək ki, onlar da bizdən neynəsə razı qalsın. Və həqiqətən də o insan xoşbəxtdir ki, Rəbbin razı salmaqla yanaşı, Allahın qulları da və digər məxluqatları da neynəyir, razı salmağa çalışır. Və biz artıq gəlib çıxmışıq Ramazanın son günlərinə və artıq son gününə demək olar ki, cəmi bir günümüz qalır. O da ki, qardaşlar, bizə vacib olan digər Ramazanla əlaqəli ibadət o da fitrə zəkatıdır. Yəni, hər bir müsəlman necə səhih hədisdə gəldiyi kimi, istər qul olsun, istər azad olsun. Yəni, baxmayaraq, qullara bəzi ibadətlər var ki, onlar mükəlləf deyilər. Lakin bundan yox. İstər qul olsun, istər azad olsun. İstər qadın olsun, istər kişi olsun. İstər uşaq olsun, istərsə də böyük olsun. Allah Rasulü aleyhissalatü və sələm əmr edir ki, hər kəs bir sağ, yəni dörd ovucudan ibarət olaraq qida məhsullarından fitrə zəkatı çıxarsın. Neynəsin? Kasıblara versinlər. Yaxşı, bunda hikmət nəyədədir? Oruclu Ramazanda etdiyi nöqsanlara, xatalara, kəffarə olaraq. Onun etdiyi naqislikləri yuyub aparmaqdan dolayı. Və həmçinin də başqa bir hikməti nəyədədir? Kasıblar da varlı, zəngin qardaşları səviyyəsində bayram keçirdiyi öz ailə uşaqlarını sevindirə bilsinlər. Görürsünüzmü, hətta Ramazan ayı bizim sosial çətinliklərimizi də həll etməyə çalışaraq istəyir ki, biz bir-birimizə qayğıkeş olaraq, bir-birimizə yardımcı olaraq bayramı da əl tutaraq bir-birimizə hər kəs o bayramı keçirdə bilsin. Və bu tək Ramazan ayında olmalı deyildir. Və tək bayramda olmalı deyil, daim olmalıdır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, müsəlmanlar bir bina kimidir və əlləri bir-birinə keçirdir. Və buyurur ki, beləcə biri digərini tamamlayır. Başqa bir hədisdə buyurur ki, möminlər, yəni müsəlmanlar vahid bir bədən kimidirlər. Bədənin bir üzvü ağrıyanda digər üzvləri də yuxusuz qalmaqla, qızdırmayla həmin o üzvə şərik olurlar. Yəni insanın dişi ağrıyır,
İnsanın kulağı sızıldayır, başı ağrıyır, kızması kalkır, elleri, ayakları əsir, nədir nədir diş ağrıyır. Və bütün bədən o dişlə yanaşı əziyyət çəkir. Və eləcə də müsəlmanlar, bir müsəlman qardaşı və yaxud da bacısı əziyyət çəkirsə, bütün müsəlmanlar da onunla yanaşı əziyyət çəkməlidirlər ki, bu ağırlıq onun üzərinə tək düşməsin və o işlərdən əziyyət çəkməsin. Və Allah da bunu da bizə məhz Ramazanda öyrədir, fitrə zəkatı ilə. Və fitrə zəkatı vacibdir. Necə Abdullah ibn Abbas radiyallahu anhümə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və sələm fərz etdi, farada Rasulullah fərz etdi və sadaladığım bütün o sinif insanlara ki, onu çıxartsınlar. Və onu çıxmaq vaxtı da bayram axşamı sübh namazına gələr. Və hər bir kəs bunu çıxartmalıdır ki, qoy neynəsin, o etdiyi naqisliklər, günahlar, asiliklər ondan silinib geçsin və heç birimiz də bundan salamat qalmamışıq. Hər birimiz bu xatalara, bu nöqsanlara düşmüşük. Lakin bu da Allahın rəhmətindəndir ki, bununla, bu kəffarə ilə biz neynəyək, təmizlənmiş olaraq Ramazan ayından çıxalım. Və uca Allahdan istəyirəm ki, bizləri bu aydan bağışlanaraq, təmizlənərək çıxan qullarından etsin və bu ayda həqiqi şəkildə dərs alıb və ilin digər ayların və günlərin də bu adı hava ilə yaşamaqda Allah da bizlərə yardımcı olsun və Allah da sizlərdən də razı olsun gözəl şəkildə qulaq astığınıza görə və Allah da bizləri eşidib faydalanan, dinləyib ən gözəlinə tabi olan qullarından etsin. Və axır dəvanə ənilhamdülillahi rabbi aləmin və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcmin.